Uşağınız hələ danışmır və ya kəkələyir, məktəbə getmək istəmir, həm yaşıdları ilə ünsiyyətə girmir. Yeniyetmə övladınızı zərərli vərdişlərdən necə uzaq tutacağınızı düşünürsünüz? Ailənizdə yaranan ən xırda problemlər böyük münaqişələrə səbəb olur. Bu və digər sualların cavabını həftə içi 5 gün saat 14:20-də Logos'la danışır psixoloqda tapacaqsınız. Ailənizin psixoloji sağlamlığını bizə etibar edin. Xoş gördük hər biriniz, hörmətli tamaşaçılar. Bəli, həftə içi 5 gün Logos'la danışır psixoloq efirdə olur və bugün də cümə günü biz yenə də efirdəyik. Proqramımızı Logos Psixoloji və Netk İnkişaf Mərkəzi təqdim edir. Baş sponsorumuz Bübxan Uşaq Qulluq Vasitələri, sponsorumuz isə Aminosil Dərman Preparatıdır. Dəri müxtəlif funksiyaları yerinə yetirir. Daxili mühitimizin qorunmasında, su düz mübadiləsinin qorunmasında ifrazat kimi funksiyaları yerinə yetirir. Belə ki, fiziki, kimyəvi, toksiki təsirlərdən daxili orqanlarımızı qoruyur. Bizim dəri qan deposu kimi də bir orqan kimi fəaliyyət göstərir. Bu funksiyaları qorumaqdan ötürü dərimizə ciddi qulluq etmək lazımdır. Körpə uşaqlarda dəriyə qulluq böyük rol oynayır. Onların sağlamlığında, düzgün inkişafında böyük rolu var. Dərinin mükəmməl funksiyalarını qorumaq üçün ona qulluq etmək lazımdır. Vaxtaşırı təmizləmək, nəmləndirmək, sakitləşdirmək, yaranan iltihabı və digər problemləri vaxtında aradan qaldırmaq lazımdır. Uşaqların qulluğunda 60 illik təcrübəsi olan Alman dəqiqliyi ilə hazırlanmış Bübxan məhsulları bu problemlərin həllini özündə cəmləşdirir. Təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı aminosil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminosil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminosil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Hörmətli tamaşaçılar, yəqin ki, bir çoxlarınız daha doğrusu tiklərin nə olduğunu bilirsiniz. Amma tiklərin nə olduğunu bilməyənlər də yəqin ki, var. Bəli, tiklər bu qeyri-iradi hərəkətlər toplusudur. Daha çox da uşaqlıq dövründə müşahidə olunur. Bugün biz məhz tiklərdən danışacağıq. Tiklər necə olur, yaranır, səbəb nədir və bunu aradan qaldırmaq lazımdırmı, necə qaldırmaq lazımdır? Bax, bütün bu məlumatları bugün sizə proqramımızda çatdıracaq. Əziz valideynlər, əgər uşaqlarınızda bu müşahidə olunursa, yəqin ki, bilirsiniz, tiklər bu göz qırpma, qaş qaldırma, sonra çiyin atma, qeyri-ixtiyari ayaqları belə deyə, hərəkət etdirmə, hətta öskürəklər də olur və digərlərini təbii ki, bizim mütəxəssisimiz sizə məlumat verəcək. O zaman siz bizimlə əlaqə saxlayın, nömrələrimizi xatırladıram. 012-404-3110 canlı bağlantı nömrəmizdir və 050-325-46-48. Bəlkə bilmədiyimiz də tiklər varsa zəng edin, uşağınızda yəni nə kimi tiklər var və necə mübarizə aparsınız. Və qonağımızı təqdim edim. Logos Psixoloji və Netk İnkişaf Mərkəzinin Xırdalan filialının baş uşaq psixoloqu Ayşə Məmmədova studiyamızdadır. Ayşə xanım, xoş gəldiniz. Xoş gördük, xanım. Bəli, tiklər. Tiklər də maraqlı deməyim, amma aktual problemlərdəndir. Çünki bu bir problemdir bildiyim qədər. Bəli. Hətta xəstəlik də ola bilər. Nədir tik ümumiyyətlə? Bəli, öncəliklə tamaşaçılarımızı salamlayıram mən də. Tik deyərkən özündən qeyri-ixtiyari olaraq, istəmsiz olaraq, yəni istəyərək deyil, istəmsiz olaraq ardıcıl şəkildə davamlı olaraq aralıq verərək burada uşaqların və yaxud da yetişkinlərin fərq etmir,
qeyri-ixtiyari əzələlərinin gərginləşməsi deməkdir. Yəni, tik deyərkən, ümumiyyətlə, yaranma səbəbləri arasında uşaqların gərginləşməsi, ümumiyyətlə, stresə düşməsi faktorlarında nəzərdə çarpa bilər. Burada, ümumiyyətlə, tik deyərkən, uşağın valideynə bir mesaj ötürməsidir. Yəni, anasına, atasına, onu böyüdənlərə ki, məndə bir narahatçılıq var, məndə bir gərginlik var deyə gözlərinə xitab eləyir. Və təbii ki, bunun qarşısı almadıqca, ağırlaşdıqca bu tiklər get-gedə ağırlaşmağa doğru gedir. Ümumiyyətlə, tiklərin yaranma səbəbləri arasında biz konsultasiyalar zamanı müşahidə edirik ki, hansı ki, burada uşağı stresə salan faktorlar. Yəni, əsas onu müayinə zamanı araşdırırıq ki, uşağa stres verən nədir? Çünki tiklər daha çox gərginləşdiyi anlarda başlayır və uşaq özündən qeyri-ixtiyari olaraq bəzən özləri bilə fərqinə varmadan bu hərəkətlərə edirlər. Ancaq bildiyim qədər soruşduqda, məsəl üçün, valideyn deyir ki, niyə gözünü qırpırsan? Mən bildiyim qədər deyirlər ki, gözüm ağrıyır, bilmirəm, ayağım ağrıyır, nə bilim, çinim ağrıyır, boğazım ağrıyır. Demək ki, bu belə deyil, ağırmır. Sadəcə burada uşağı sıxan bir faktor var, əziz valideynlər, yəni gərginləşdirən bir şey var və bunu bilmək lazımdır. Əgər özünüz çözə bilmirsinizsə, təbii ki, bunu bir mütəxəssisə göstərib, onu müayinə edib, bu tikin səbəbini öyrənmək lazımdır. Və maraqlıdır, Ayşə xanım, uşaqlarda bu tiklər hansı yaşda yaranır? Çünki indi bildiyim qədər, yəqin ki, bu 2-3 yaşından sonra olar, yoxsa necə? Bəli, uşaqlarda tiklərin yaranma yaşları daha çox olur, 10 yaşa qədər yarana bilir və daha çox məktəbə yeni başlayan uşaqlarda biz buna rast gəlirik. Bağçaya gedən uşaqlar və yaxud da məktəbə yeni bir başlayan uşaqlarda hansı ki dərs yükünün ağır olması və yaxud da ki üzərlərinə ağır məsuliyyətin qoyulması bu uşaqlarda tiki yaratma səbəbləri arasındadır. Və o yeniyetməlik dönəminə qədər tiklər dəstək verməklə keçib gedə bilər. Ancaq çox zaman yetişkinlərdə də biz tiklərə rast gələ bilirik. Təbii ki, tiklərin yaş, soruşduq ki, neçə yaş mərhələsində, mən niyə 6-7 yaş arası dedim, uşaq məktəbə başlayır və yaxud da yeni bir mühitə adaptasiya olmağa çalışır, gərginlik, bir stresə salan bir faktor varsa, burada artıq uşaq gərginləşərək tiklərə başlayır. Və təbii ki, burada ilk olaraq uşaqlarda tikin fərqinə varmırlar. Yəni, özlərindən qeyri-ixtiyari olaraq bu yaranır. Göz qırpma, çiyin atma və yaxud da üz gözünü büzüşdürmə, ayaq sirkələtmə şəklində ortaya çıxır. Təbii ki, burada valideynlər tiki müşahidə eləyirlərsə, yəni ilk olaraq görürlərsə, mütəxəssis dəstəyi almalıdırlar və bu ilk əvvəl araşdırılmalıdır ki, nədən sonra, yəni nədən sonra tiklər başladı. Bəli. Bəli, mütəxəssis dəstəyi almalıdır, Ayşə xanım qeyd etdi, amma mütəxəssis dəstəyini niyə almalıdır? Çünki bəlkə siz, ümumiyyətlə, bizdə belə bir anlayış var. Deyək ki, tikdir, keçib gedər, danışmırsa keçib gedər. Hər şeyə elə bilirik ki, keçib gedəcək öz-özünə, amma öz-özünə heç nə baş vermir. Çünki bir şey varsa, bunun bir səbəbi var. O səbəbi aradan qaldırmaq lazımdır. Bu haqda danışacaq. Mənim bir elanım var, nəzərinizə çatdırım. Logos Psixoloji və İnkişaf Mərkəzi yeni il münasibəti ilə növbəti kampaniya start verib. Belə ki, yalnız 2 gün, dekabr ayının 27-si və 28-i Logosun azadlıq filialında yeniyetmə və böyüklər üçün Amerikadan gətirilmiş Azərbaycanda yalnız Logosda tətbiq olunan dünyaca məşhur SciTech proqramı vasitəsilə ödənişsiz psixoloji qiymətləndirmə aparılacaq. Onu da nəzərinizə çatdıraq ki, testlərin cavabları mütəxəssislər tərəfindən yoxlanıldıqdan sonra elektron şəkildə birbaşa Amerikadan göndəriləcək. Siz də müraciət edib Logosun il sonu keçirdiyi bu kampaniyadan, bu aksiyadan yararlana bilərsiniz. Ətraflı məlumat üçün 055-976-48-46. Təbii ki, ilk öncə telefonla əlaqə saxlayıb yazılsanız daha yaxşı olar, amma birbaşa gedib müraciət etmək istəyirsinizsə, Logosun azadlıq filialı Binəqədi rayonu Rəsulzadə küçəsi 195B ünvanında yerləşir. Və keçid alaq biz sponsorlarımıza, proqramımızın baş sponsoru Bupkan uşaq qulluq vasitələridir və bildiyimiz kimi dəri müxtəlif funksiyaları yerinə yetirir, fiziki, kimyavi, toksiki təsirlərdən daxil orqanlarımızı qoruyur. Bu funksiyaları qorumaqdan ötürü dərimizə ciddi qulluq etmək lazımdır. Bu səbəbdən də körpə uşaqlarda dəriyə qulluq böyük rol oynayır. Vaxtaşırı onu təmizləmək, nəmləndirmək, sakitləşdirmək, yaralan iltihabı və digər problemləri vaxtında aradan qaldırmaq lazımdır. Uşaqların qulluq
qulluğunda dayanan 60 illik təcrübəsi olan Alman dəqiqliyi ilə hazırlanmış Bübxen məhsulları bütün problemlərin həllini özündə cəmləşdirir. Uşağınızın sağlamlığını Bübxenə etibar edin. Bəli, proqramımızın sponsoru Unity Company şirkətinin Aminostil dərman preparatıdır. Aminostil əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarət preparatdır. Nevroloji statuslu uşaqlara əsəbilik, yuxusuzluq hallarında, iştah zəifləməsi, boydan geri qalan immunitet, yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara, nitkin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara, əməliyyat sonrası sağalma müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Və əziz valideynlər, onu qeyd edim ki, qarşıdan təbii ki, bayramlar gəlir. Bübxen məhsulları uşaqlarınız üçün ən ideal hədiyə seçimi ola bilər. Amma əgər uşaqlarınızda elə yeri gəlmiş tiklər varsa, çünki nevroloji problemlər olduqda da Aminostil çox effektiv təsir edici vasitələrdən biridir, istifadə edə bilərsiniz. Biz isə davam edirik, zənglərinizi də gözləyirik. Aha, Ayşə xanım studiyadadır, sizinlə eyni. Sevda xanım, Sevda xanım, çox üzr istəyirəm. Alo. Alo. Buyurun, Sevda xanım. Salam, mələkim. Salam. Salamlayıram sizi də, həkimi də, Ayşə xanımı da. Sevda xanım, sualınız nədir? Mənim nəvəmin 11 yaşı var. Bəli. Birinci həyəcanlanır. Əsas da imtihanlarda, sinifdə çox həyəcanlanır. Ondan sonra eləyəndə həyəcanlanır. Həyəcanlanan sonra da başlayır gözlərini qırpmağa. Bu neçə müddətdir davam edir? Çoxdandır. Biz nevroloji balinsi apardıq onu. Həkim baxdı, dedi ki, heç nə yoxdur bunda. Amma ki, gör, neçə ildir, 4 ildir, 5 ildir yenə də davam edir. Həyəcanlanan kimi bir ya 3 aldı, ya 4 aldı başlayır gözlərini qırpmağa. Bəli, çox sağ olun, Sevda xanım, sağlığınız üçün. Bəli, valideyn qeyd etdi ki, ilk əvvəl uşaqda həyəcan təşviş var. Yəni, ilk əvvəl onun psixoloji vəziyyəti araşdırılmalıdır, bayaq da qeyd elədim. Burada həyəcan təşviş, xüsusilə də məktəbdə dərslərinə qarşı həyəcan yaşayan uşaqlarda belə bir şema formalaşır ki, mən həmişə uğurlu olmalıyam, mən həmişə dərslərimdən yaxşı qiymətlər almalıyam və yaxud da ki, həmişə uğur qazanmalıyam. Bunu kimi bir şüuraltı düşüncələr formalaşdıqca uşaq artıq dərs oxuyarkən və yaxud da ki, müəllimə cavab verərkən və yaxud da ki, imtihana hazırlaşarkən bir həyəcan keçirə bilir. Nəyə görə həyəcan keçirir? Mən birdən imtihandan keçmərəm. Valideynlərim, çünki valideynlər o uğurlu olanda onu dəstəkləyir, uğurlu olanda ona xoş sözlər deyir və bu artıq mən həmişə uğurlu olmalıyam fikrini formalaşdırır. Və uşaq başlayır, mən birdən kəsilərəm və yaxud da ki, uğursuz olaram, məni danlayarlar, cəzalandırarlar tipli şüuraltı düşüncələr formalaşdıqca artıq həyəcan təşviş, yəni müəyyən ehtimallar yaranır uşağın beynində ki, bir dənə ana məsəbləşər və yaxud da qiymətlərim yaxşı olmaz. Bu ehtimallara görə uşaq başlayır həyəcan keçirməyə. Tiklər əgər o artıq 4-6 yaşından başlayıbsa, burada tikin yaranma səbəbi, bəzən ailəyə ikinci bir övladın qatılması və yaxud da ki, uşağın baxçaya göndərilməsi, orada baxçada ona stres verən bir şəraitin yaradılması tiklərin yaranmasına səbəb ola bilər. Və biz dayanıb gözləsək, əgər 3 aydan artıq davam eləyirsə, biz mütləq mütəxəssisə müraciət etməliyik. Çünki 3 ay nəyə görə 3 aya? 3 ay ərzində keçə bilər. 6 aydan çox davam edən tikdirsə, bu qalıcı tik hesab olunur. Ancaq 1 ildən çox davam edirsə, qalıcı tik, çox üzr istəyirəm, 6 aydan az müddətdə davam edirsə, artıq burada keçici tiklər kimi biz dəyərləndiririk. Və artıq 4 ildir tiklər var. Təbii ki, bu get-gedə ağırlaşa bilər. Xüsusilə də yeniyetmək dönəmində daha çox qabarır və ağırlaşdıqca da artıq dərman müalicəsinə də ehtiyac duyula bilər. Bir mütəxəssisə müraciət eləsinlər, psixoloji səbəbi araşdırılsın, çox güman ki, orada həyəcan təşviş var, uşaq gərgin vəziyyətdədir və o tiklə valideynlərinin bir növ kömək istəyir. Yəni, valideynlərin dəstəyi mütləqdir ki, tiklər aradan qalxsın. Bəli, biz elə tiki olan uşaqlara valideynlərin münasibəti, valideynlərin dəstəyi necə olmalıdır? Birazdan bu haqda danışacaq. Amma Sevda xanım, siz bilirsiniz ki, ayın 30-una qədər logosa psixoloji və logopedik müayinələr ödənişsiz həyata keçirilir. Mən düşünürəm ki, Ayşə xanımın dediklərdə təsdiqlə
eləmək üçün mütəxəssisin baxışı lazımdır. Və bunun üçün də yaxşı bir fürsət var. Müraciət edin, hansı Logos filialı sizə yaxındırsa, ora müraciət edə bilərsiniz. Amma Ayşə xanım, çox doğru qeyd etdiniz ki, o uşağın şuur altısında o qədər o fikirlər yerləşib ki, mən 3 aldım, 4 aldım, uğursuz oldum, valideynim məni danlayar, ya valideynim xoşuna gəlməz bu şeylər, ya onu üzərəm. Və buna görə də gərginləşərək bu tiklər, bu göz qırpmalar yaranır. Maraqlıdır, siz yəqin ki, belə uşaqları konsultasiyada da onlara suallar verirsiniz. Bu göz qırpma, davamlı göz qırpma, yəqin ki, bunlarda bir ağrı da çünki yarana bilər. Siz dediniz, dərman müalicəsinə də ehtiyac olur. Bəli, biz mən nəyə görə dedim? Ümumiyyətlə, tiklərin yaranmasında ən əsas səbəblərdən biri məsuliyyət hissidir. Yəni, uşağın öz bacarıqlarına, öz potensialına uyğun məsuliyyət hissi ilə yükləndikdə uşaqda tiklər yarana bilir. Və orqanik səbəbləri varsa, artıq burada tiklər orqanik səbəblər, çünki beyin kimyalarında dəyişiklik gedibmişsə, artıq ağırlaşmışsa, biz bu tamam bir başqa bir mövzudur, yəni Tourette sindromundan bəhs edirik və bu zaman artıq o uşaqlarda söyüş-söymə, özündən qeyri-ixtiyari olaraq söyüş-söymə, pis sözlərdən istifadə eləmə və yaxud da ki, müəyyən qeyri-adi hərəkətlərin olması bu artıq bu zaman mütləq şəkildə psixoterapiya, dərman terapiyasından paralel aparılmalıdır. Və ümumiyyətlə, valideyn qeyd etdi ki, həyəcanlanır, gərginləşir, yəni bizim ümumiyyətlə uşaqları böyüdərkən, uşaq məktəbə gedərkən o 5 alır gəlir, biz ona sevinirik, tərifləyirik. Ancaq ki, uşaq yaxşı qiymət almayanda biz onu danlayırıq və yaxud da ki, müəllim qiymətini kəsir müəlliməsi və bu artıq uşaqlarda şüuraltı avtomatik olaraq formalaşır ki, mən burada həmişə uğurlu olmalıyam. Mən uğurlu olanda valideynlərim məni daha çox sevir, müəllimim məni daha çox sevir, mən daha yaxşı oluram, özümü daha yaxşı hiss edirəm və daimə uğur qazanmağa çalışır. Və təbii ki, bir müddətdən sonra psixoloji olaraq yorulur və müəyyən psixoloji narahatlar həyəcan təşviş fonunda çıxır üzə və bu da çevrilir tiklərin yaranmasına səbəb olur. Bəli. Düzdür, əziz tamaşaçılar, biz hal-hazırda uşaqlarda olan tiklərdən danışırıq, amma tiklər bir tək uşaqlarda olmur. Böyük insanlarda da biz görmüşük, elə həmin göz qırpmaları da görmüşük. Deməli, ən çox böyüklərdə müşahidə elədiyimiz bu ayağı qeyri-ixtiyari əsəbləşəndə sirkələmək. Maraqlıdır, yazın, zəng edin. Sizdə də varmı? Yəni, böyük insanlardan söhbət gedir. Araşdıraq görək, bu balacalıqdan mı gəlib, yoxsa sonradan mı yaranıb? Ümumiyyətlə, tiklər iki cür olur. Biz motor tiklər deyirik və vokal tiklər deyirik. Motor tiklər nədir? Onlar üz hərəkəti, əzəllərlə olan tiklərdir. Hansı ki, göz qırpma, çiyin sirkələmə, ayaq sirkələmə, üz büzüşdürmə, yəni əli müxtəlif hərəkətlər etdirmə, bu motor tiklərə aiddir. Ancaq vokal tiklər səs formasında olur. Yəni, boğaz təmizləmə və yaxud da ki, öskürmə və yaxud da ki, bir sözü dəfələrlə işlətmə, bunlar artıq vokal tiklərə gətirib çıxarır. Motor tiklərdə artıq ağırlaşdıqda çevrilir vokal tiklərə doğru gedir. Ona görə nə qədər erkən müdaxilə olundu, nə qədər mütəxəssis dəstək alındı, o qədər də tez erkən aradan qaldırmaq mümkündür. Və bu dediyiniz bütün tiklər, fərq etməz, hər iki növü, rahatsız edici bir haldır. Bəzən çox üzr istəyirəm. Və estetik baxımdan da heç də xoş görünmür cəmiyyət içərisində. Çox üzr istəyirəm. Tiklərə görə, məsələn, uşağın göz qırpmağına görə və yaxud da ki, çiyinli sirkələməyə görə bəzən uşaqlara şiddət göstərirlər. Hətta döyülən belə uşaqlarımız var. Yəni, bu təbii ki, normal bir davranış deyil. Çünki biz onlara gözün qırpma dedikcə, dəfələrlə bunu təkrarlasaq, gözün qırpma dedikcə, bunu daha da ağırlaşdıracaq. Bəzən valideynlər düşünür ki, mən tutaq ki, uşağı vuracam, qışqıracam, bu tiki aradan qaldıracaq. Yəni, bu sadəcə uşaq özünü kontrol eləyə bilər. Ancaq göz qırpma keçib digər bir əvəz eləyə bilər. Tiklər çünki yerini əvəz eləyə bilir. Göz qırpma keçir, çiyin atma başlayır və yaxud da ayaq sirkələmə başlayır. Ona görə o psixoloji narahatçılıq, daxildən gələn o gərginlik aradan qalxmalıdır ki, tiklərdə korreksiya oluna bilsin. Və valideynlər bunu da bilməlidir ki, biz qeyd etdiyik proqramımızın əvvəlində ki, qeyri-ixtiyari hərəkətlərdir. Bu uşaq bunu bilərəkdən etmir. Ona görə də onlara şiddət göstərmək, agresiya və ya onları məcbur etmək ki, bunu etmə çox həqiqətən də o uşağa ağrı verici bir durumdur. Varsa belə bir şey, mütləqdir ki, mütəxəssis bunu aradan qaldırsın. Əgər qaldırılmazsa, bu qalıcı mı dediniz prosesdir? Bəli, əgər qaldırılmazsa, əgər vaxtında müdaxilə olunmazsa, təbii ki, tiklər qalıcı ola bilir. Yəni, ömrün sonuna qədər ona davam eləyə bilir. Və təbii ki, bu da getdikcə daha çox ağırlaşır və ona hansı ki, stresə düşdüyü şəraitlərdə get-gedə daha çox təkrarlanmağa başlayır. Bəli, və Mənzurə xanıma alo deyirik. Mənzurə xanım.
Mənzurə xanım bizi gözləmək istəmədi, biz isə davam edirik. Gəlin bir daha valideynlərin münasibətindən danışaq. Bəli, valideynlərimizə məsləhət görərdim ki, bir sevgi dolu olsunlar. Yəni, bəzən bizim mükəmməliyyətçi valideynlərimiz var ki, uşağa qarşı çox tələbkar olurlar. Onu eləmə, bunu eləmə, uşağı idarə eləməyə meyillidirlər. Hansı ki, bu uşağa öz yaşına uyğun olmayan məsuliyyətlərlə yükləyən valideynlərimiz var ki, uşağı, məsələn, daha çox böyük uşaqlarda biz buna rast gəlirik ki, uşağı məsuliyyət yüklüyürlər ki, bacından müğayyət ol, qardaşından müğayyət ol və yaxud da ki, ona yaşına uyğun olmayan digər məsuliyyətlər yüklüyürlər və təbii ki, bu da tiklərin yaranmasına gətirib çıxara bilir. Burada valideynə sevgi dolu olmalıdırlar. İlk əvvəl uşaqda tik yaranıbsa, uşaqda hər hansı bir göz qırpma, ayaq silkələmə fərq etmir, müşahidə eləyirlərsə, burada valideynlər dayanıb düşünməlidirlər ki, harda səhvlər var, harda uşaqda narahat tik yaranmasına səbəb var. Bu səbəb ilk əvvəl müəyyənləşdirilməlidir. Sonra isə əgər valideyn bacara bilirsə, özü bacara bilmirsə, mütəxəssis dəstəyi ilə o tiklər korreksiya olunmalıdır. Çünki əgər biz sevgi göstərmiriksə, ona anlayış göstərə bilmiriksə, ilk reaksiyalarımız, onların elədiyi səhvləri ilk reaksiyalarımız sərt olursa, bu artıq uşaqlarda həyəcan təşviş və həyəcan təşvişdən sonra tiklərə çevrilə bilir. Əziz tamaşaçılar, siz çox maraqlı əslində suallar yazıb göndəribsiniz. Bugün nitq inkişafından deyil, suallar tam fərqlidir. Bir ikisini çalışacağam oxuyum. Deməli, mənim oğlum gözlərini tez-tez qırpır, olur bu qırpma, göz qırpma, sonra keçir. Bir müddət sonra yenə olur, yəni 5 yaşı var. Bəli, təbii ki, tik elə eyni bu formada olur. Tiklər uşaq gərginləşdiyi anda özündən qeyri-ixtiyari olaraq başlayır gözlərini qırpmağa və harda ki, özünün komfort rahat hiss eləyir, o zaman tiklər keçir. Yəni, tik dayanır. Bir müddətdən sonra yenə biraz gərginləşən kimi tik avtomatik olaraq yenidən təkrarlanır. Çünki onun daxilində olan o gərginlik həll tapmır. Yəni, bir müddət sakitləşəndə dayanır, sonra yenə gərginləşən kimi davam edir. Davam edir. Ayşə xanım, sizə belə bir sual verim. Bax, 5 yaşında uşaq, bizdə belə bir düşüncə var ki, uşaq nə bilir psixoloqla söhbət etməyə? Siz onlarla söhbət edərək bu tikləri aradan qaldıra bilirsiniz, mən buna əminəm. Təbii ki, 5 yaşı olmasın, 3 yaşı olsun, fərq etmir. İstənilən yaşda biz müdaxilə eləyə bilirik. Çünki biz onları oyun terapiyasından korreksiya eləyirik və uşaqları daxili gərginliyini aradan qaldırırıq. Onların şüuraltılarına müsbət fikirlər aşılayırıq və təbii ki, avtomatik olaraq da tiklərimiz korreksiya oluna bilir. Bilir. Və bir tamaşaçımız yazır ki, 21 yaşım var. Gözümdə, yəni, bax, o göz qırpma var, tikim var və bundan da dolayı gözlərim ağrıyır. Həyəcan keçirən kimi, bax, bu belə olur. Nə edə bilərəm, səbəb nə idi? Mən məsləhət görürəm ki, siz Logosa müraciət edin. Çünki ayın 30-una qədər pulsuz konsultasiyalar var. Sizin tikinizin səbəbinin nə olduğunu və təbii ki, mütləq bunu orada qaldıracaqlar. Çünki biz indi danışa bilmirik. Bir sualı oxuyacam, çünki vaxtımız çox azdır. Yazıblar ki, qonağımız xoş gəlib. Mənim oğlum neçə gündür eləcə gözümün içinə baxır, ağlayır. Qucağımı alıram, özünü dala tullayır. Bu tik ola bilərmi? Bu tikdirmi? Gözünün içinə baxır, orada travmadan söhbət gedə bilər ki, uşağın hər hansı bir travması yaranıb, yəni valideyn onu müşahidə edib ya eləməyib, onu bilməyi istəyərdim və bu travma sonrası qorxu hissi keçirdə bilər. Yəni, təbii ki, tik formasında tik olub-olmadığını biz konsultasiya edib onu araşdıra bilərik. İstənilən mərkəzimizə yaxınlaşsın, mütləq konsultasiyadan keçsin, təbii ki, ola bilər. Bəli. Hörmətli tamaşaçılar, vaxtımız çox azdır. Bütün suallarınızı cavablandıra bilmirik, amma mütləq bilirsiniz ki, proqram sonrası mütəxəssislər WhatsApp nömrəsinə yazılan sualların hamısını cavablandırır. Proqramımızın təkrarını izləmək istəyənlər, yəni baxa bilmədiniz, yarımçıq baxdınız, Logos TV-dən, Logosla danışır psixoloq YouTube kanalımızdan bizi izləyə bilərsiniz. Və mən bir daha xatırladım ki, studiyamızın qonağı Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Xırdalan filialının baş uşaq psixoloqu Ayşə Məmmədova idi. Mən isə hər zaman olduğu kimi, hər gün biri-birindən gözəl, möhtəşəm geyimlər üçün Mary Fashion-a dərin təşəkkür edirəm. Çox gözəl yeni kolleksiyalar var. Mary Alt Xət Fashion Instagram səhifəsindən izləyə bilərsiniz. Gələn həftə görüşərik. Hələlik.